Değerli müştərilər, hər vaxtınız xeyir olsun. Bugün sizə sürücülü bir mənzil çəkib təqdim edirəm. Kreditlə satılan, daxili banksız kreditdir, faizsiz. Burası qonaq otağıdır, 2 otaqdan ibarətdir. 72 kvadrat metr sahəsi var. Hal-hazırda 2 keş qalır içəridə. Mənzilin ilkin ödəniş 14.500 manatdır. 40 ay 700 manattan ödənişi qalır. 5 mərtəbəli binanın birinci mərtəbəsindədir. Balkonu da var. Belə bir balkonu düzdür. Artıq əşyalar yığılıb. Tam təmirlidir gördüyünüz kimi. Burada giriş kapısı koridorudur. Çok təcili satılır elim yanında. Burada hamam tuvaleti yerleşir. Geçek yatak otağına. Burada ise yatak otağı yerleşir. Böyle bir yatak otağı var. Etraflı məlumat elde etmek için kanalımıza abone olup videolarımızı beğenmeyi unutmayın. Emlakçıların telefon nömrəsi olacaq. Zəng vurub gəlib mənzilə baxa bilərsiniz. Sağ olun, salamat kalın.